Azerbaycan Respublikası müstəqil devlettir ve təbii servetlerinin sahibidir. Ve bu təbii servetlerin ne cürə, hansı yolda istifadə etmesini özü müstəqil təyin edir. Biz bugün böyük hadisənin şahidiyiz. Kontraktın imzalanması Azerbaycan Respublikasının hayatında, onun iqtisadiyyatında ve xüsusən neft sənayesində yeni bir mərhələ açır. Kontrakt 30 ilə bağlanır. Demek karşımızda uzun müddətli bir yol var. Şübhə etmirəm ki, bizim əməkdaşlığımız müvəffəq olacaqdır. Müstəqil Azerbaycan Respublikası dünya birliyində öz layiqli yerini tutacaqdır. Bu kontrakt Azerbaycan halkının bu gününe, geleceğine büyük menfaatler verecektir. Azerbaycan halkının rifah halının yükselmesi için zemin yaratır. Bugün bizi buraya toplayan Çırak Neft Yatağı'ndan alınan ilkin neftin bayramıdır. Denizin ortasında bir mucize yaranıktır. Bu bizim gelecek işlerimizin başlangıcıdır. Bizim bu görülen işler Asya ile Avrupa arasında yeni bir nakliyat hattının da yaranmasına getirip çıkardıktır. Kadim İpek yolunun berpa olunması meselesi reallaşıktır. Neft boru kəmərləri, həm Asiya-Avropa, Avropa-Asiya koridoru bu ölkələrin iqtisadiyyatını bir-birinə daha da bağlayacaq. Bu ölkələrin əlaqələrini daha da möhkəmləndirəcək. Biz böyük, xoşbəxt gələcəyin astanasında durmuşuq. Azərbaycanın dövlət müstəqilliyi dönməzdir, əbədidir. Ve biz artık bu müstəqilliyimizin gözəl bəhrələrini görürük.